Təhsildə Araşdırma və İnkişaf Mərkəzi Sabahın Müəllimləri layihəsini elan edir. Layihə ali təhsil müəssisələrinin müəllimlik, sosial iş, təhsildə sosial-psixoloji xidmət ixtisasları üzrə təhsil alan 2-ci və 3-cü kurs tələbələri üçün nəzərdə tutulub. Layihə Azərbaycan Respublikasında təhsil inkişafı üzrə dövlət strategiyasına dəstək xarakteri daşıyır. Bildiyiniz kimi, bu strategiyanın 2-ci istiqaməti məhz yüksək nüfuzlu təhsil verənlərin hazırlanması ilə bağlıdır. Layihənin məqsədi müasir təhsil anlayışına yiyələnmiş, inkişafı açıq, yeniliyə meyilli, xarici dildən və İKT bacarıqlarından yüksək səviyyədə istifadə edə bilən müəllim yetişdirməkdir. Cəmi 20 nəfərin seçilməsi nəzərdə tutulan layihə əsasən 3 istiqamətdə reallaşacaqdır. Birinci istiqamət ingilis dilidir. Seçilmiş namizədlərə minimum 6 ay ərzində intensiv ingilis dili dərsləri keçiriləcək. Hədəf onların ingilis dili bilgilərini B2 səviyyəsinə çatdırmaqdır. İkinci istiqamət pedaqoji istiqamətdir. Seçilmiş namizədlər pedaqogika sahəsindəki yeniliklərdən xəbərdar olacaqlar. Dünyaca məşhur alimlərin Bloom, Vygotsky, Piaget, Gardner, Skinner, Marzano və digər alimlərin təcrübələrini araşdıracaqlar. Həmçinin onlara sinifin dar olunması, oxuyub anlama, qiymətləndirmə, sual-cavab və müzakirə prosesinin effektiv təşkili və s. bu kimi istiqamətlər üzrə təlimlər keçiriləcək. Eyni zamanda seçilmiş namizədlər müəllimlərin işə qəbul imtahanında yüksək nəticə göstərmək üçün xüsusi proqram əsasında hazırlaşdırılacaqlar. Seçim 3 mərhələdən ibarətdir. Birinci mərhələdə namizədlərdən qeydiyyatdan keçmək və esse yazmaq tələb olunur. Esse mövzusu ilə qeydiyyatdan keçərkən tanış olacaqsınız. Sadəcə esse yazarkən fikirlərinizi daha aydın və dəqiq şəkildə ifadə etməyiniz tələb olunur. Birinci mərhələdən uğurla keçən namizədlər ikinci mərhələyə, müsahibə mərhələsinə dəvət olunacaqlar. İkinci mərhələdə meyarlar əsasında namizədlərin bir sıra xüsusiyyətləri yoxlanılacaq. Bu mərhələdən də uğurla keçən namizədlər üçüncü mərhələyə, yəni esse mövzusunun təqdimatı mərhələsinə dəvət olunacaqlar və təqdimat zamanı əsasən təqdim olunan mövzunun mövzuya hakimlik, mövzunun əhəmiyyətliliyi və təqdimat bacarığı meyarlar əsasında qiymətləndiriləcək və nəticədə bu mərhələdən də uğurla keçən təxminən 20 nəfər namizəd sonda layihəyə qoşulmuş olacaq. Layihənin müddəti təxminən 2 ildir və layihə tamamilə ödənişsizdir tələbələr üçün. İştirak etməyə istəyən hər bir tələbəyə uğurlar arzu edirik.